Əvvəllər sürücülük vəsiqəsi, ehtibarnamə və nəqliyyat vasitəsini idarə etmək hüququ verən digər əsas fiziki olaraq sürücüdə olmayanda bu nəqliyyat vasitəsinin cərimə meydançasına aparılması üçün əsas yaradırdı. İnzibati Xətalar Məcəlləsinə edilən dəyişikliyə əsasən bu aradan qaldırılıb. Lakin bu düzəlişin yol hərəkət iştirakçıları arasında anlaşılmazlıq yaradacağı ilə bağlı fikir bildirənlər də oldu. Yaranan anlaşılmazlığı əməkdaşımız Vüsal Məmmədov aradan qaldırmağa çalışıb. Milli Məclisin son iclaslarından birində sürücülərin məsuliyyəti ilə bağlı dəqiqləşdirmələr məqsədi ilə İnzibati Xətalar Məcəlləsinə bəzi düzəlişlər edilib. Düzəlişə əsasən, polis tərəfindən dayandırılan nəqliyyat vasitəsini idarə edən şəxsdə və ya onunla birlikdə gedən sərnişinlərdən hər hansı birində nəqliyyat vasitəsini idarə etmək hüququ və ya nəqliyyat vasitəsinə sahiblik hüququnu təsdiq edən sənədin üzərlərində olmaması avtomobilin cərimə meydançasına aparılmasına səbəb olmayacaq. Bu düzəlişin yol hərəkət iştirakçıları arasında anlaşılmazlıq yaradacağı ilə bağlı fikir bildirənlər də oldu. Anlaşılmazlıqda səbəb isə avtomobil idarə etmək hüququ anlayışının sahiblik hüququ kimi başa düşülməsidir. Ekspert Ərşad Hüseynov deyir ki, bu qanun qüvvəyə minərsə, nəzəri baxımından yol polisinin istənilən şirkət və xidmət maşınlarını cərimə meydançasına aparması üçün hüquqi əsasları yaranacaq. Məsələn, polis əməkdaşı deyə bilər ki, məsələn, qanunda yazır sənin sahibliyi hüququn olmalı, sənin sahibliyi hüququn yoxdur, məsələn üçün. Yol vərəqəsi sahibliyi hüququ yaratmır. Yəni, bu, ən azından bu, belə deyək də, o qanunun hərfin mənasını tətbiq eləmək istəyən üçün, şəxs üçün belə baş ağrısı yarana bilər. Yəni, qanunun hərfin mənasını çətinlik yarada bilər, amma təcrübədə çətinlik yaratmayacaq. Çünki təcrübədə dediyim kimi, yol polisi öz avtomobilində belə idarə eləyir. Yəni, əslində, mənim iradlarım odur ki, həmin qanun heç qüvvəyə minmədən yanlışlıqlar, qüsurlar, boşluqlar aradan qaldırılmalıdır. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuq Komitəsinin üzvü Kamal Cəfərov isə bildirir ki, qanuna dəyişiklik edilməsində məqsəd sürücüləri sənədlərin daşınması kimi məcburiyyətdən qurtarmaqdır. Artıq burada istinad sənədlərə deyil, hüquqlara verilir. Yəni ki, burada qeyd edilir həmin avtomobil nəqliyyat vasitəsinin sahibli hüququ və ya onu idarə etmək hüququ. Yəni, bunu isə görürsə, heç bir sənət yoxdur. Bunu isə Dövlət Yol Polisinin əməkdaşları bort kompüterlər vasitəsilə dəqiqləşdirə bilər bu hüquqları. Mən qeyd etməliyəm ki, son bir ildə təcrübədə Dövlət Yol Polisinin əməkdaşları bunu edirlər. İndi isə bunun hüquqi əsası yaranır. Sahiblik sənədi ilə bağlı məsələdə mübahisə yoxdur. Burada hər şey aydındır. Yəni, şəxsin nəqliyyat vasitəsinə mülkiyyət hüququnun olması deməkdir. Lakin avtomobildən idarə hüququ anlayışı başqadır. Bəs idarə hüququ hansı sənədlər əsasında yaranır? Sualımızı vəkil Xəyal Bəşirov cavablandırdı. Şəxsin konkret olaraq hansısa nəqliyyat vasitəsini idarə etməsi üçün bilavasitə həmin şəxsin adına ya həmin o nəqliyyat vasitəsinin qeydiyyat şəhadətnaməsi olmalıdır və yaxud qeydiyyat şəhadətnaməsi başqa bir şəxsin adınadırsa, o halda həmin şəxsə verilmiş etibarnamə və eyni zamanda yol vərəqəsi deyilən bir sənədlər var ki, bu sənədlər əsasında istənilən fiziki şəxs nəqliyyat vasitəsini Azərbaycan Respublikası ərazisində idarə edə bilər. Amma yol vərəqəsi mərkəzi sistemdə olmadığına görə, elektron sistemdə olmadığına görə yol vərəqəsi həmişə nəqliyyat vasitəsini idarə edən şəxsin üzərində olmalıdır. Qeyd edək ki, qanuna dəyişiklik yaxın vaxtlarda qüvvəyə minəcək.